kanalizasiyayı təmizləyib qaçırlar. Son günlər yağan intensiv yağışlar nəticəsində Sabunçu rayon dəmir yol vağzalı ərazisində gördüyünüz kimi böyük gölməçələr yaranıb. Burada hərəkət demək olar ki, mümkünsüzdür. Hərəkət mümkünsüz olduğundan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları insanları gördüyünüz xüsusi maşınlar vasitəsilə digər istiqamətə keçirirlər. Gördüyünüz bu ərazidə hərəkət mümkünsüz olduğundan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları məhz insanları bu istiqamətdən digər istiqamətə keçirmək üçün xüsusi maşın ayırıblar. Və Aqsaqqal, istəyərdim ki, bu vəziyyətlə bağlı siz danışardınız. Hal-hazırda, belə deyək, siz ümumiyyətlə bu neçə artıq buradan digər istiqamətə keçirirsiniz avtomobillə. Nə vaxtdan da belədir bu vəziyyət? Dürəndən belədir, hər yağış yağanda bağlar belə olur. Pastanı belə olur, yağış yağandan yana vağda belə olur. Ümumiyyətlə, belə deyək, bütün nə vaxt güclü yağış yağdı, vəziyyət bu var? Nə vaxt güclü yağış yağdı, Sabunçu vağzalı basır. Bax, hər gün belə, 35 ildir burada yaşayıram. O qədər məlumat verir, belə gəl, hə, elib gedirlər. Ümumiyyətlə, heç bir adım atılmıyor? Yox, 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 elə kanalizasiyayı təmizləyib qaçırlar. Məhz bu formada insanlar bir istiqamətdən digər istiqamətə keçir. Əraziyə Fövqəladə Hallar Nazirliyinin və Daxili İşlər Nazirliyinin əməkdaşları cəlb olunublar. Onlar insanların rahat hərəkət etməsi və qurun sularının çəkilməsi istiqamətində işlər görürlər. Hal-hazırda Sabunçu rayon ərazisində, dəmir yol vağzalında su basma əraziləri ilə özü də tanış olduğunuz kimi, gördüyünüz kimi Nazirliyin qüvvələri, Bakı Regional Mərkəzinin, Fövqəladə Hallar Nazirliyinin qüvvələri və Bakı Regional Mərkəzinin xilas etmə qurumları, dəstələri hal-hazırda zərər çəkmişlərin sudan xilas edilməsi və quru sahələrə çıxarılması işlərini davam etdirilir. Tərəfimizdən 90 nəfərə yaxın şəxsin xilas olunması, batma təhlükəsi ilə üzləşən şəxslərin xilas olunması işləri həyata keçirilmişdir. Hal-hazırda işlərimiz davam etdirilir. Texnikamız su çəkmək işləri ilə məşğul və digər sahələrdən, evlərdən zərər çəkmişlərin təxliyəsi həyata keçirilir hal-hazırda. Ümumiyyətlə, boğulma hadisəsi varmı? Yəni, bu sel basma nəticəsində boğulma hadisəsi varmı? Boğulma hadisəsi ilə üzləşməli olduq, amma tərəfimizdən xilas olunmuşlar. Həmin zərər çəkmişlər boğulma təhlükəsi ilə əlaqədar təhlükəsi ilə üzləşən şəxslər xilas olmuşdur tərəfimizdən.